Sen yeşil sarı. Sen haklısın. Burada. O zaman burada. Kazacarın da şehirde desinler. Değil değil. Nasıl da şehir olmuyor? Kızdak da. Keçen kəlbəcər. İndi ondan bundan imdad diləyir. Aqili nadandan seçən kəlbəcər. Tərtər qəmli qəmli axar, sızıldar. Dağılmış evlərə baxar, sızıldar. Zəhər içib, əsir düşən kəlbəcər. Sücə, neyniyək, bax belə baxdı. Danışma, hər şeyi həll edən vaxtı. Bir gün gülə-gülə qayıdacaqdı. Ağlıya, ağlıya, keçən kəlbəcər. İnşallah. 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 Sağ ol Yolgar. Aslında sağ ol. Bu bir dakika güzel mi? Yok, Kerem. Yani Bakı'dan gelmeyenin sebebi neçe gündür ön xətlərdədir. Ama benden xahiş elədi ki, məlum ki, Yolgar'a xahiş lazım deyil. Özünün de kolları uzundur. Məndən xahiş elədi ki, mənə başımın dəstəsi ilə, dostlarımızla İlqar, Aqil. Aqil mən, İlqar mən. Çıxarsa, bizi çıxar ön xəttdə. Özü də sazlı sözlü gəliblər. Sovqatla gəliblər, sazlı sözlü gəliblər. İlqar, sağ ol. Sağ ol. Əziyyət çəkib neçə gündür cəbə boyu gəlirsən. Sağ ol, Aqil. Sağ ol. Sağ ol. Qardaşı da hərbiçidir. Deyə bilmərəm hardadır, ön xəttədir Azərbaycanda. Özü də yüksək zabitdir. Allah canını sağ olasın, bizim qardaşımızdır. Amin. Sağ ol. Buradan yəqin ki, Məzəhər müəllimdə qulağı cingildəyər. 100%. Allah sizi var eləsin. Yəni uzaqdan gələn yoldaşlar var olsun. Amma onu deyim ki, orada evlərindən çıxıblar, evlərində yaşamırlar. Ön xəttədirlər. Gündə mənim gücüm çatdı, siz gətdim bura. Çox sağ ol. Azərbaycan xalqımızı, ordumuzu qorusun. Allah bütün vətəndaşlarımızı qorusun. Bura gələn səbəblərdən də biri Rusiyada yaşayan Ambur vilayətində yaxşı dostlarımız var. Ona da bizə böyük köməkli elədilər. Sağ olsun. Yəni onların böyük dəstəyi oldu Ambur yaşayan Azərbaycan qardaşlarımızın. Yəni gətirilən o verilən sovqatlar, aydın da söyləyir ki, hər şeyi çəkmək olmaz. Burada məxfisilik qorunmalıdır. Hala onların da büyük kömək olubdu, büyük dəstək olubdu. Tək onlar deyil, yəni çox yoldaşları var. Hamısını birləşdirdik, gətirdik ön mövqeylərə. Hər yerə minnətdar olsun, dəyər verir. Gücümüz nəyə çatır, onu eləməyə biz borçluyuq. Hər bir vətəndaşın borcudur. Bu gün bir dənə deniz olmalıdır. Hər şey vətən üçün, hər şey Qarabağ üçün. Başqa bir deniz ola bilməz. Hamı ordu üçün birləşməyəlidir. Bəli. Şiir, Azərbaycan şiirini qoydursan. Şairdən bir şiir. Dünya içində bir dünya var. Əsl adı Azərbaycan. Dost ülfəti, ata mehri, ana dadı Azərbaycan. Torpağında çiçəklərin görülməmiş çətri qalıb.
Münuferin, Yasemin'in ellerinde ətri qalıb. Neşe neşe dahilerin yazılmamış sətri qalıb. Umanın kim, küsərin kim, kimi səndən xətri qalıb. Başımda al güneşin, sönməz odu Azərbaycan. Al güneşin saçağıdır başımda yağan qrup. Toplarına seyirde kılır, sıra Qafqaz, Kəfəz, Murov. Saadəti ram eylədin, qılınç, qalxan, əldə tilov. İnqilablar övladıdır, Məşədi bəy, Nərmanov. Ay Ramiz, ola sənin şəfqətin ilk aradı, Azərbaycan. Yaşa. Demək sənin həsrətindir, baxışın lal, dilin valsa. Lazım deyil dost tanıyan könlüm evi verən qalsa. Gətir öpüm dodağından, vətən adı şirin valsa. Ölüm haqdır, ölən günü alqayıdı duyan olsa. Torpağından bircə ovuç məzarıma qoyan olsa, lazım deyil mənə qeyri, cənnət adı, Azərbaycan. Yaşa, yaşa. Şair, indən sonra sənin şeylərini oxuyacağım. Yaşa. Yurdunun yuvasını xəyalını edir. Güzel oğlu atman çıla, çinində çatılır uşağa. Anasına deyir ki, anasına gelir. Kullasına gelirəm sözündən, dişindən ana qalxır ayağa. İndi onanın diliylə dediyi şeyi deyirəm. Deyir ki, elə haray sal ki, dağlar rüpənsin. Sənin vətən deyən dilinə qurban. Türk oğlu yurduna gendən boylanmaz. Sən bir Türk oğlusan, uluna qurban. Sıyır qılıncını, qoluna qurban. İnci de bağırısma, bir ot, bir yarpaq. Onlar nəvazişdən çoxdan yıraq. Gələndə bir xıncım, qapdığım torpaq yolunda nur olsun, alana qurban. Sıyır qılıncını, qoluna qurban. Yaraşır boyuna bu ər libası, oğullara düşər vətən qisası. Bayrağı gözlüyür Laçın qayası, yurda bayraq sancan halına qurban. Sıyır qılıncını, qoluna qurban. Yaxınlaşır asına oğlunun, deyir ki, dönüm gözlərinə dəli şöhlən. Süz keç bu da, düzləri dağlara diklən. Yurdun çıngılına, daşına dəyən dırnağına qurban, nalına qurban. Sıyır qılıncını, qoluna qurban. Sıyır qılıncını, qoluna qurban. Yaşa, sağ ol. Bizim sizin hamınızın yolunuza qurban. O qol sizsin. Vay, sen oradaydın ya. Gözümü alabula dəyirsin. Başlayan da. Tək biz deyirik. And olsun Allah'a Azərbaycan çalxalanır. Şairimiz var, qoy bir şair bir söz desin. Hecərə şair. Əzəməti duymaz, yuxarı bilməz. Nə qiymət verər çınaşı dağlara. Mən ona məcnunam, o mənə leylik qonuqdur könlümün qışı dağlara. Mən olsam yanımda güsəndənin də, çıxsam axırma dərdi qəmin də, dizcə yorarısa qısa aldəmin də köçürər gözünün yaşı dağlara. Aha, necə keçdi, qış necə keçdi, dolandı, fırlandı, il necə keçdi, bilmədim ay necə, il necə keçdi, qarışdı Bəhmanın başı dağlara. Yaşa, yaşa. Yaşa, yaşa, yaşa. Yaşa, yaşa. Sağ ol. Xudafiz.